Salam əziz izləyicilər, mən həkim nevroloq, eyni zamanda da proloterapiya uzmanı Heydərova Sevinç. Bugün sizə patientimiz Gülnara xanımı təqdim edəcəm. Gülnara xanım 4 ay öncə bizə diz ağrıları şikayəti ilə müraciət etmişdi. Mən proloterapiya tətbiq etdik. İstərdim özündən öyrənək, hal-hazırda vəziyyəti necədir. Xoş gəlmişsiniz. Sağ olun. Mən internetdən Sevinç xanım haqqında oxuyanda elə bildim ki, dünyanı mənə verdilər. İnanın mənə. Doğrudan da ayağıma əməliyyat demişdilər. Neçə yerdə müraciət eləmişdim həkimlər, yaxşı həkimlər idi özə, adlı-sanlı həkimlərə getdim. Hamı dedi ki, əməliyyat olunmalıdır. Məndə minsi yırtığı var idi, bir də arteroz xəstəliyi var idi. Artıq gezə bilmirdim. İnternetdən Sevinç xanım oxuyanda elə bilin dünyanı mənə verdilər və ora müraciət elədim. O, şükür Allaha, 4-cü seansı qəbul edirəm, şükür deyirəm, valla, yol gedə bilmirdim, indi özüm gedirəm, gəlirəm, hərəkətlərim yüngülləşdirib, yaxşıdır. Təşəkkürümü bildirəm Sevinç xanım sizə. Allah eləsin ki, ardıcıl olsun, müalicələrin də effekti yaxşı olsun. Çox sağ olun Gülnara xanım. Bəli, Gülnara xanım ağır dərəcədə artroz və menisk yırtığından əziyyət çəkirdi. Biz proloterapiya ilə qığırdağı bərpa edirik və meniskin bərpasını tamamlayıb sizinlə də növbəti seansları paylaşacağıq. Sağ olun. Sağ olun.